Sizdə bəstəkarlar ittifaqında seçkilər oldu. Siz yenidən bəstəkarlar ittifaqının katibi seçildiniz. Bəli. İstəyirdim o barədə danışasınız. Doğrudan, yəni ki, mən 13-cü ildə katib seçilmişdim bəstəkarlar ittifaqına. Artıq bu illəri bizim qurultayımız oldu. Və qurultayda, yəni ki, bilirsiniz, musiqi festivalı keçdi, ondan qabaq bu musiqi festivalında Azərbaycan bəstəkarlarının əsərləri ifa olundu. Hətta bilirsiniz də, cürbəcür fikirlər bəzən var ki, artıq bəstəkarlar ittifaqı fəaliyyət göstərmir və yaxud da ki, bəstəkarlarımız az yazır, yaxşı yazan bəstəkar yoxdur. Belə fikirlər bəzən görürsünüz ki, eşidirik. Lakin bu festivalda olan konsertlər onu göstərdi ki, bizim Azərbaycan bəstəkarlar məktəbi var və Azərbaycan bəstəkarları əsərlər yazırlar. Bu əsərlər içərisində müxtəlif janrda əsərlər var. Biz yəni bu 4 gün ərzində demək olar ki, bir çox bəstəkarların əsərlərini dinlədik. Bu əsərlər içərisində simfonik əsərlər də vardı, kamer instrumental əsərlər də vardı, vokal, xor əsərləri də. Yaşlı nəsil bəstəkarlar, məsələn, bilirsiniz ki, bizim bu dəqiqə kocaman və klassikimiz Tofiq Bakıxanovdur. Onun 6-cı simfoniyası səsləndi, Dadaş Dadaşovun kemançı konserti səsləndi. O ilə bərabər, yəni ki, orta nəsil, gənc nəsil bəstəkarların əsərləri səsləndi və mən çox sevindim. Nədən? Çünki düşündüm ki, demək, Azərbaycan bəstəkarları var, yaşayırlar və yaradırlar. Təbii ki, janrlar müxtəlifdir və dəyəri də, hər bir əsərin dəyəri də fərqlidir. Biri daha xoş gəlib, biri daha professional yazılıb, biri öz səviyyəsinə görə yazılıb. Lakin mən deyə bilməzdim ki, bu əsərlərin hansısa ifa olunmamalı idi. Çünki hər bir əsərin öz önəmi vardı. Bax, bu cürlə. Və sonra Bəstəkarlar İttifaqının festivalından sonra ayın 30-u qurultay oldu və qurultayda bilirsiniz, bizim qabaq bizim Bəstəkarlar İttifaqının 200 nəfərə can üzvü vardı. İndi bu müddət ərzində bir çoxları rəhmətə getdi, bir çoxları burada yaşamır, xaricdədir. Və vurdut bizim bizə biraz sıralarımız azalıb. Haradasa 160-a gəlib çıxıb. Adətən bizdə deməli sədr bir də 4 katib çalışırdıq biz. Bu səfər bizim Firəngiz xanım çıxış elədi və çıxışından sonra bizim Əbülfəz müəllim nazir də vardı. O da çıxış elədi və Bəstəkarlar İttifaqının işinə qiymət verdi və Firəngiz xanımın dəyərini anlattı ki, dünya şöhrətli bəstəkardır və əsərləri tanınır bütün dünyada. Firəngiz xanım doğrudan da bir xadim kimi, bir bəstəkar kimi, bir ictimai xadim kimi, bir icraçı, yəni ki, bir piyanoçu kimi, çünki mən onu piyanoçu kimi də tanımışam. Doğrudan da layiqli bir şəxsiyyətdir. Və yetkinliklə Firəngiz xanım bu, yəni ki, sədr kimi seçildi. Sonra 20 nəfər də təklif olunmuşdur, yəni ki, idarə heyəti və idarə heyəti sonra yığışdı və idarə heyətindən yenə də seçim oldu, katiblər kimi olacaq və bu səfər iki katibi saxladılar, bir Cəlal Abbasov, bəstəkar, bir də məni, Zemfir Qafar. Bizim iki bəstəkarımız Sərdar Fəraçov və Aliya Məmmədov. Yəni seçilmədi.
Ona görə yox ki, məsələn, onlar pis çalışırdılar. Sərdar Fərəcov çox dəyərli bir bəstəkar və Üzeyir Hacıbəyov muzeyinin müdürüdür, uzun müddət böyük işlər görür. Xalqımız onu gözəl musiqi təmliğatçısı kimi tanır. Aliyyə Məmmədova gənc bəstəkar nəslinin nümayəndəsidir. Fərəc Qarayev tələbəsi olub və Bəstəkarlar İttifaqında gənclərlə böyük iş aparıb və onun demək olar ki, rəhbərliyi altında bir çox gənclərə həsr olunmuş konsertlər təşkil olunmuşdu. Biz bu konsertləri eşitdik, çünki bu hamısı onun fəaliyyətindən, yəni ki, fəaliyyətinin sübutu idi. Və mən elə düşünürəm ki, sayca biraz bizim sayımız az olduğu üçün belə ki, bu bəstəkarlar iki katib qaldı. Fəhal, məsələn, istəyərdim ki, çalışsınlar, hər kəs öz yerində, bunu biz görmürük. Bir də ki, xalqın gözü itidir, hər bir şeyi çox. Düşünürəm ki, bu bizim işimizin xeyrinədir. Yəni ki, belə məncə xalqın içərisindən dəyərli, məsələn, şəxsləri seçmək lazımdır. Məsələ ondadır ki, indi məsələn, yaşla əlaqədar görürsünüz ki, kimin yaşı ötüb deyirlər ki, onu çıxartmaq lazımdır. Məncə elə yaşlı adamlar var ki, onların xeyri daha çoxdur və təcrübəsi var. Amma ki, gözəl gənclərimiz var, hansı ki, onlar daha fəal çalışa bilərlər və onları irəli çəkmək lazımdır, təbii. Lakin sadəcə, məsələn, demək ki, biz gəncləri irəli çəkirik və bununla kifayətlənək, məncə bu düzgün deyil. Mənə elə gəlir ki, hər bir sahədə bir neçə belə kadr seçmək lazımdır və bunların yəni ki, içində də ki, xalq boyu seçsin, kimi lazım bilir, bu adamları seçsin. Zənfirə xanımla bu Bəstəkarlar İttifaqında uzun illərdir çalışırsınız. Siz hansı bəstəkarların mahnılarına qulaq asırsınız, musiqisinə qulaq asırsınız, bəstələrinə qulaq asırsınız, belə demək mümkünsə. Bilirsiniz, elə bir bəstəkar yoxdur ki, mahnı yazmasın. Lakin elə bəstəkarlar var ki, onlar öz yaradıcılığı tam mahnı janrına həsr ediblər. Bunlar bizim klassiklarımızdır, Seyid Rüstəmovdur, Tofiq Quliyevdir, Cangir Cangirovdur, Rauf Hacıyevdir. Mahnı janrı çox gözəl bir janrı.